İnsanlıq tarixinin böyük hissəsi səssiz məsafələrlə ölçülürdü. Bir insanın səsi yalnız onu eşidən qulağın çatdığı qədər mövcud idi. Uzaqda olan biri ilə danışmaq mümkün değildi. Bir şəhərdən digərinə söz göndərmək üçün kağız, mürəkkəb və zaman lazım idi. Bəzən bir cümlənin cavabı aylarla yol gedirdi. Məsafə insan münasibətlərinin ən böyük maneələrindən biri idi. 19-cu əsrin ortalarında dünya dəyişməyə başlamışdı. Sənaye inqilabı şəhərləri böyüdür, dəmir yolları məsafələri qısaldır, elektrik isə təbiətin görünməz qüvvəsini insanın ixtiyarına verirdi. Teleqraf artıq mövcud idi və bu uzaqlara mesaj göndərməyə imkan verirdi. Amma teleqraf yalnız işarələrlə danışırdı. Nöqtələr və xəttlər vardı, lakin insan səsi yox idi. Sual getdikcə daha yüksək səslə soruşulurdu. İnsan səsini də tel vasitəsilə göndərmək mümkündürmü? Bu sual üzərində çalışanlardan biri Alexander Graham Bell idi. O, öz dövrünün tipik ixtiraçılarından biri değildi. Onun həyatı səslə başlamışdı. Anası eşitmə problemləri yaşayırdı. Atası isə nitq və fonetika üzrə mütəxəssis idi. Bell uşaqlıqdan səsin necə yarandığını, necə yayıldığını və necə qəbul edildiyini müşahidə edirdi. Onun üçün səs yalnız danışıq vasitəsi deyil, öyrənilməsi mümkün olan fiziki bir hadisə idi. Bellin əsas məqsədi kar insanların eşitməsinə kömək etmək idi. O, səsi vizuallaşdırmaq, gücləndirmək və ötürmək yollarını axtarırdı. Təcrübələr apardıqca bir fikrə yaxınlaşırdı. Əgər səs dalğaları mexaniki titrəyişlər yaradırsa, bu titrəyişlər elektrik siqnallarına çevrilə bilərdi. Elektrik isə tel vasitəsilə uzaqlara daşına bilərdi. Bu fikir o dövr üçün radikal idi. Bir çox alimlər bunu qeyri-mümkün hesab edirdi. İnsan səsinin tel ilə ötürülməsi demək olar ki, sehr kimi görünürdü. Amma tarix göstərdi ki, böyük ixtiralar çox vaxt məhz inandırıcı olmayan suallarla başlayır. 1876-cı ildə Bell və onun köməkçisi Thomas Watson sadə bir cihaz üzərində çalışırdı. Laboratoriya mürəkkəb texnologiyalarla dolu değildi. Taxta hissələr, metal membranlar və naqillər vardı. Sınaqlar zamanı təsadüfən baş verən bir an tarixi dəyişdi. Bell digər otaqda olan Watsona səsləndi. Onun dediyi cümlə adi idi, lakin nəticəsi qeyri-adidir. Watson Bellin səsini eşitdi. Səs tel vasitəsilə ötürülmüşdü. Bu an insan səsinin tarixində yeni bir dövrün başlanğıcı oldu. İlk telefon zəngi rəsmi mərasimlərlə deyil, sakit bir laboratoriyada baş verdi. Nə kameralar vardı, nə də şahidlər. Amma o an dünya artıq əvvəlki dünya deyildi. İlk telefon çox sadə idi. Səs metal bir səthi titrədirdi. Bu titrəyiş elektrik cərəyanında dəyişikliklər yaradırdı. Digər tərəfdə isə həmin dəyişikliklər yenidən titrəyişə, daha sonra isə səsə çevrilirdi. Prinsip mürəkkəb deyildi, lakin təsiri ölçüyə gəlməz idi. İnsan səsi artıq fiziki məkanlarla məhdudlaşmırdı. Telefonun ixtirası təkcə elmi hadisə deyildi. Bu həm də hüquqi və iqtisadi bir mübarizə idi. Eyni dövrdə başqa ixtiraçılar da oxşar ideyalar üzərində çalışırdı. Antonio Meucci səsi ötürən qurğular hazırlanmışdı, lakin maddi imkanları məhdud idi və patent müraciətlərini davam etdirə bilməmişdi. Elisha Gray isə Bell ilə eyni gün patent sənədi təqdim etmişdi. Tarix burada saniyələrlə ölçülən bir fərqin nəticəsini yadda saxladı. Nəticədə telefonun rəsmi ixtiraçısı kimi Alexander Graham Bell tanındı. Bu qərar illərlə mübahisələrə səbəb oldu. Məhkəmələr keçirildi, iddialar irəli sürüldü. Amma texnologiya artıq yoluna çıxmışdı. Telefonun varlığı mübahisələrdən daha güclü idi. Telefonun yayılması əvvəlcə yavaş idi. İlk illərdə bu cihaz lüks hesab edilirdi. Onu əsasən biznesmenlər və dövlət qurumları istifadə edirdi. Zamanla telefon xəttləri şəhərləri birləşdirdi. Daha sonra qitələr arası əlaqələr quruldu. İnsanlar ilk dəfə uzaqda olan birinin səsini real vaxtda eşitməyin nə demək olduğunu anladı. Bu, gündəlik həyatı kökündən dəyişdi. İş dünyasında qərarlar sürətləndi. Ailələr uzaqda olan yaxınları ilə danışa bildi. Təcili hallarda zaman həyatı xilas edən faktora çevrildi. Telefon sadəcə texniki yenilik deyil, sosial bir inqilab idi. 20-ci əsr boyunca telefon inkişaf etməkdə davam etdi. Mexaniki sistemlər elektron sistemlərlə əvəz olundu. Telefon aparatları kiçildi, daha əlçatan oldu. Ev telefonları evlərin ayrılmaz hissəsinə çevrildi. İnsanlar artıq səssiz məsafələrdə yaşamırdı. Daha sonra mobil telefonlar ortaya çıxdı. Səs artıq yalnız bir nöqtədən digərinə bağlı deyildi. İnsan özü ilə birlikdə
səsini daşımağa başladı. Bu mərhələ telefonun tarixində yeni bir səhifə açdı. Ünsiyyət tamamilə azad oldu. Bu gün telefon dedikdə təkcə səs nəzərdə tutulmur. O görüntü, mətin, məlumat yaddaşıdır. Bir vaxtlar yalnız danışmaq üçün yaradılan bu ixtira indi insan həyatının mərkəzində dayanır. Cibinizdə daşıdığınız cihazlar 19-cu əsrdə qurulan sadə bir ideyanın nəticəsidir. Telefonun hekayəsi texnologiyanın hekayəsi deyil, insanın hekayəsidir. Uzaqlığı aşmaq istəyinin, anlaşılmaq ehtiyacının və səsi qoruma arzusunun hekayəsidir. Bir vaxtlar mümkün olmayan, təsəvvürə sığmayan bir fikir bu gün adi görünür. Amma hər zəng, hər alo bizi o ilk anlara bağlayır. Kiçik bir laboratoriyada başlayan səssiz inqilaba.